açıq aydındır. Fələstin hərəkatı Sovet İttifaqından böyük yardımlar alırdı. Maddi yardımlar alırdı və əskəri yardımlar alırdı. Məsələn, mənim Yasir Ərafatla Misirdə görüşmələrim, mən o vaxtı deməli, Fələstin hərəkatına cavabdeh bir adam idim Sovet səfirliyi tərəfindən. Mən bu məsələləri gözəl bilirdim, yaxşı bilirdim. İndi Yasir Ərafat da Fələstin hərəkatı da ermənilərə Sovet İttifaqının marağı kimi baxırdı. Əgər Sovet İttifaqı Fələstin hərəkatını yaşadırdısa, Fələstin hərəkatı və onun rəhbərliyi ermənilər üçün Sovet İttifaqı nə istəyirsə onu etməyə hazır idi. Məsələn, Sovet İttifaqı ermənilər Fələstin hərəkatına filan qədər silah verəndə onlardan xahiş edirdi ki, o silahın bir hissəsi ermənilərə ötürülsün. Onlar da bunu edirdilər. Ermənilər gəlib Fələstin hərəkatının bazalarında deməli, təmrin keçirdilər erməni terrorçuları.